Salam aleykum kardeşler. Allah yolunuzu açık eləsin. Eşitdiyimizə görə Nizami rayon Bayankamaxtadır. İnşallah Allah yolunuzu açık eləsin kardeşim. Hər əviz məlumdur ara gedirsiniz, yoxsa? Dövlət siridir, maladeyiz. Əsas fikriniz, təsiratınız necədir kardeşler? Yəni, məcburi deyil məylə gəlir. Deyil maşallah. Bir alqışlayaq kardeşim Azərbaycanı, Qarabağımızı. İnşallah Şuşadan səsiniz gəlsin. Mən bu kadri çəkirəm, Allah qoysa hamınız nə vaxt Bakıya qayıdacaqsınız, özünüz öz kadrınıza baxacaqsınız. Mən inanıram ki belə olacaq. Öpürəm sizi, yenə də hamımız sizin qalağınıza baş əyirik, qarışıq biz də inşallah orada olaq. Yarı qardaşlarımız da oradadır, gümrahdılar, hamısı necə lazımdır.